Hazırda bütün bəşəriyyəti narahat edən problemlərdən biri də hər yerdə SPID adlandırdığımız qazanılmış immun çatışmazlığı sindromu qiçlə mübarizədir. Bu qorxulu xəstəliyin törədicisi virusdur. Xəstəliyin beynəlxalq işarəsi AIDS-dir. Elə buna görə də alimlərin əksəriyyəti bütün xəstəliyi insanın immun çatışmazlığı virus infeksiyası termini ilə ifadə etməyi vacib sayır. Məqsədimiz sizə bu xəstəlikdən danışmaq yox, xəstəlik əleyhinə təbliğat işlərinin necə aparılması ilə bağlı olacaq. Qiçlə mübarizə mərkəzinin direktoru Esmira Alməmmədova deyir ki, əhali arasında aparılan sorğuya görə 80% bu xəstəlik barədə məlumatı daha çox televiziya vasitəsilə əldə edir. Kütləvi informasiya vasitələri əlbəttə ki, bu sahədə onların demək olar ki, rolu olduqca çoxdur. Ona görə ki, Səhiyyə Nazirliyi tərəfindən və Qiçlə Mübarizə Mərkəzi tərəfindən aparılan iş əlbəttə ki, çox böyük demək olar ki, həcmdə aparılır. Bütün ölkəni əhatə etmək yalnız Qiçlə Mübarizə Mərkəzi ilə mümkün deyil. Esmira Alməmmədova insanın HIV-ə əsasən 3 yolla yoluxduğunu bildirdi. Əsas yoluxma yollarını bilmək lazımdır. Qanla yoluxma yolu, cinsi yolla yoluxma və HIV artıq yoluxmuş anadan uşağa. Qiçsə yoluxmamaq üçün təbliğat işlərinə uşaqlar və gənclərdən başlamaq lazımdır. Artıq bununla bağlı məktəblərdə xüsusi fən tədris olunur. Məktəblərdə 4-cü sinifdən başlayaraq və tamamilə ayrı-ayrı proqramlar üzrə, yuxarı siniflər üçün ayrı proqram üzrə, aşağı siniflər üçün tam ayrı, bəlkə də bu işlərin də nəticəsidir ki, Azərbaycanda HIV yoluxma səviyyəsi artıq stabildir. Özü də təbliğat işləri təkcə Səhiyyə Nazirliyi tərəfindən deyil, həm də Gənclər və İdman Nazirliyi tərəfindən aparılır. Onlar da həm dərc eləyirlər bu məlumat, bülletenləri, broşurları və onu yayırlar uşaqlar, tələbələr arasında. Onu da qeyd edək ki, əgər xəstəliklə bağlı diaqnoz vaxtında qoyularsa, bu təhlükəli xəstəliyin inkişafını dayandırmaq mümkündür. Sevinç İskəndərova, Zahar Musayev, Hümbət Məmmədov, Azərtac.